Ermənistanın törətdiyi təxribat nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin daha 6 hərbçisi şəhid olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Həmin şəhidlərin adlarını təqdim edirik. Baş çavuş Hüseynli Rəşad Ramizoğlu, əskər Balaşzadə Röyal Attuxanoğlu, əskər Kəlbiyev İsa Rəhimoğlu, əskər Qarazadə Nicat Məlikoğlu, əskər Gəmbərli Rəşad Əlizaminoğlu, əskər Süleymanov Turxan İdrisoğlu. Qeyd edək ki, bundan əvvəl şəhidlərin sayı 71 idi.